Serdar Bey, camiyetle aranız necədir? Yəni, köçə sanmıyor ki, dünyada. Sizcə sizə qarşı obyektiv oldular mı? Hərdən yox. Hərdən yox? Hərdən yox. Sizə deyirlər ki, qırmızı adamsınız. Hərdən qırmızılı dedilər. Zərdar Bey, heç sizə deyirlər ki, niyə mən özündən razısan? Kim səni tərifləmirsə, deməli o adamın məqsədli, negatif fikri var, filan. Zərdar Bey, yox, tənqid pis deyil, amma baxır sizi kim tənqid edilmiş? Zərdar durduğu yeri tənqid etməzlər ki. Sizi kim tənqid edə bilər, Zərdar Bey? Hə, bu başqa məsələ. Bu başqa məsələ.